Salam dostlar, bu videomuzda size Nuray Məhərovun nəfəs mahnısının izahını verməyə çalışacağım. Mahnı 3 gün öncə YouTube portalına yerləşdirilibdir. Orijinalında mahnı, orijinalda deməli 6-cı pərdədədir kapı. Kapı 6-cı pərdəyə taxmaqla ifa edə bilərsiniz. YouTube üzərindən dinləməklə mahnının bilinçli ifa etmək mümkündür. Həmçinin kaposuz da mahnını ifa etmək mümkündür. Başlayaq dostlar. İstifadə olunan akorlar EM, IM, EM, IM, F və DM akorlarından və DM akorundan əlavə G akorunu tuta bilirsinizsə, bareli və yaxud da baresi sadə G-ni tuta bilirsinizsə, DM-in yerinə G akorundan da istifadə etməniz mümkündür. Daha effektli düşəcəkdir. Alınacaqdır. Uğurlar dostlar, hələlik.